Konferans iştirakçıları Heydər Əliyevin abidəsi önünə tərk çiçək dəstələri düzüblər. Daha sonra məktəblilərin əl işlərinə həsr olunan sərgiyə baxış olub. Ardınca keçirilən konferanslar rayonun ümumtəhsil məktəblərində təhsilin inkişafı, müasir tədris şəraitinin yaradılması, məktəblərin maddi-texniki bazasının möhkəmləndirilməsi istiqamətində həyata keçirilən tədbirlər barədə ətraflı məlumat verilib. Bildirilib ki, rayonda 46 orta, 22 əsas, 13 ibtidai məktəb fəaliyyət göstərir. Bu məktəblərdə 11432 şagird təhsil alır. Onların təlim-tərbiyəsi ilə 1531 müəllim məşğul olur. Bu il abituriyentlərdən 280 nəfəri Respublikanın müxtəlif ali məktəblərinə qəbul olunaraq tələbə adını qazanıb. Onların 20 nəfəri 600-dən, 51 nəfəri isə 500-dən artıq bal toplayıb. 4 məzun təhsildə qazandığı uğurlara görə qızıl medala layiq görülüb. Kəndlərdə isə yeni məktəblərin tikintisinin nəzərdə tutulduğu vurğulanıb. Konfransda təhsil nazirinin müavini Firuddin Qurbanov Azərbaycanda təhsilin inkişafına daim böyük önəm verildiyini və bu siyasətin bu gün də uğurla həyata keçirildiyini bildirib. Digər çıxış edənlər cəmiyyətin tərəqqisində təhsilin mühüm rolunu vurğulayıb, yeni dərs ilində müəllim və şagird lərə uğurlar arzulayıblar. Sonda ən yaxşı müəllim və şagirdlər fəxri fərmanlarla təltif olunub. Pərvanə Mustafayeva, Səadət Rəhimova, Kanal X xəbər.